Salam müəllimlər, sizlərə pozitiv insan və bərpacı yanaşma nəzəriyyəsinə aid bir test nümunəsi paylaşmışdım, hansı ki 2026-cı MİQ imtahanına hazırlaşan müəllimlərdən bu soruşulacaq. İndi gəlin testin izahına. Şagird sinifdə dayanmadan danışır. Digər şagird yoldaşlarının diqqətini cəlb edir. Nəticədə səmərəli öyrənmə mühiti pozulur. Pozitiv insan nəzəriyyəsinə əsasən müəllimin hansı addımı doğru olar? Bilirsiniz ki, müəllimlər pozitiv insan və bərpacı yanaşma mükafat və cəzadan uzaq olur. Yəni şagirdi cəzalandırmaqdansa onunla fərdi şəkildə söhbət edib, onun ehtiyacının anlaşılması və buna birlikdə həlli yolu düşünməkdir. Bildim, cəza verməkdənsə şagirdlə danışıb, şagirdi özünün etdiyi davranışlarla, yəni məntiqi nəticə ilə üzləşdirib şagirdə məsuliyyət hissinin artırılmasıdır. Hansı ki, belə olduqda şagird özü anlayanda ki, etdikləri hansı nəticə ilə nəticələnir. Onda artıq şagird bu davranışlarında qalıcı olaraq, yəni uzun müddətli dəyişiklik yarada bilər. Amma harda ki cəza olur, artıq bu necə olur? Şagird artıq davranışlar qorxuya əsaslanır, xarici nəzarət tələb edir. Burada qorxu və narazılıq yaranır. Sonra davranışlara dayanıqlı və nəticələr isə qısa müddətli olur. Ona görə də biz nə etməliyik? Pozitiv insan və bərpacı yanaşmada biz tutaq ki, real situasiyada sinifdə şagirdin bax belə bir arzu olmaz davranışlarla qarşılaşdıq. Biz vəziyyəti hələ ki idarə etmək, yəni 45 dəqiqədə biz dayandırıb artıq bunu şagirdlə müzakirə edə bilmərik ümumi sinifin qarşısında. Biz şagirdlə fərdi şəkildə söhbət etmək. Yəni bu addımlar necə həyata keçiriləcək? Belə bir vəziyyət gördük. İlk olaraq şagirdlə qeyri-verbal şəkildə göz təması da qura bilərik, şagirdin yaxınına yaxınlaşa da bilərik ki, yəni müvəqqəti şagirdi idarə edək. Amma dərs bitdikdən sonra ikinci atacağımız addım şagirdlə fərdi şəkildə söhbət etməkdir. Və ona yönəldici suallar verib, özünün etdiyi davranışları başa düşməsini təmin etməliyik. Burada şagirdə biz hansı sualları verərik? Verə bilərik ki, sən ümumiyyətcə danışmağa niyə görə ehtiyac hiss edirsən dərs prosesində? Bu zaman sinifdə sən danışanda səncə nə baş verir? Və sən özün dərsdə özünü necə hiss edirsən? Nə vaxt məsəl üçün danışmaq ehtiyacı duyursan? Belə bu kimi suallar verməklə şagirddən aldığımız cavablarla artıq şagird özü dərk eləyir və özünü ifadə edə bilir ki, niyə görə baş verir? Biz də onu aydınlaşdıra bilirik və sonra şagirdlə birlikdə bunu müzakirə edərək bir fəaliyyət planı planlaşdırırıq şagirdlə birlikdə. Və belə olduqda artıq şagird hansı səbəbdən bunları etdiyini bildiyimiz üçün, onu aradan qaldırdığımız üçün də şagirdin artıq davranışlarında qalıcı şəkildə davranışlar, arzu olunan davranışları göstərməyə başlayır. İndi bu pozitiv intizam nəzəriyyəsində, yəni pozitiv intizam nəzəriyyəsində pozitiv intizama görə müəllim cəzaverici tərəf olmur, şagirdi anlayan tərəf olur və onunla fərdi söhbət edib, onun ehtiyaclarını üzə çıxardıb, birlikdə fəaliyyət planı tətbiq edib bu vəziyyəti düzəltməkdir. Bərpacı yanaşmada isə bu aydındır ki, adından da bəllidir ki, yəni hansısa münasibətlərin bərpa olunmasından gedir söhbət. Olur ki, şagirdlər arasında konfliktlər olur və yaxud da şagird bilmədən digər şagirdi məqsədsiz bullyingə məruz qoya bilər, yəni hansısa davranışlar şagirdləri narahat edə bilər. Bu zaman müəllim nə etməlidir? Əlbəttə ki, yenə də dərs prosesində yox, dərsdən sonra şagirdlərlə fərdi şəkildə söhbət aparıb, hər birinə ayrı-ayrı suallar verib birlikdə, hansı ki, onlar bir-birini dinləməlidir. Və deyim, zərər çəkən dinlənilməli, səsi eşidilməli, zərər verən isə özünün davranışları məntiqi nəticəsinə üzləşdirilməlidir ki, onun məsuliyyət hissi artırılsın. Belə bir vəziyyətdə biz onlara hansı suallar verə bilərik? İlk olaraq əlbəttə ki, müəllim hansı sualla başlamalıdır? İki şagirdlə söhbət edir və soruşur. Zərər verən tərəflə, yəni arzu olmaz davranış göstərən tərəflə nə edəcək? Nə baş verib? Sualını verə bilər. Uşaq izah edəndən sonra zərər çəkən tərəfə deyə bilər ki, bu vəziyyət sənə necə təsir elədi? O da artıq öz məsəl üçün arqumentlərini gətirəcək ki, ona necə təsir elədi, nə baş verir? Sonra ümumi uşaqların ikisinə də bir sual verə bilər ki, bu vəziyyəti düzəltmək və yaranan zərər aradan qaldırmaq üçün nə edə bilərik? Bax, belə fikirləşib uşaqlarla ortaq və yəni problemin həllini tapmalıyıq. Bu bir problemdir və bu problemi birlikdə aradan qaldırmalıyıq. Yəni, vəziyyətdən də verilən suallardan da gördünüz ki, zərər verən tərəfə də sual verilir, zərər çəkən tərəfə də sual verilir, dinlənilir və bu iki şagirddən də bu problemi aradan qaldırmaq üçün həlli yolu soruşulur. Və birlikdə problemin həllinə bir yol fikirləşirik, planlaşdırırıq. Yəni, görürsünüz ki, pozitiv intizamda da şagirdlə müəllim problemi aradan qaldırmaq üçün planlaşdırır və bərpacı yanaşmada da
şagirdlərlə birlikdə müəllim problemi aradan qaldırmaq üçün necə bunlar birlikdə fəaliyyət planı fikirləşirlər. Nəticədə oldu ki, şagird öz arzu olmaz davranışını məntiqi nəticəsində üzləşdirildiyi üçün də əlbəttə ki, onda qalıcı davranışlar formalaşacaq. Yəni qorxduğu üçün yox, özü anladığı və istədiyi üçün, buna istəkli olduğu üçün artıq o davranışlarını düzəldir. İndi biz burada hansı nəzəriyyələri görürük? Misal üçün, biz burada fikir versək ki, şagird məntiqi nəticə, yəni davranışının məntiqi nəticələrinin üzləşdirilir. Bunu biz harda görə bilərik? Rodolf Drekursun sosial intizam nəzəriyyəsində siz bilirsiniz ki, o nə deyir? Hər bir kəs hansısa sosial qrupa aid olmaq hissi var hər bir insanda. Yəni bu da William Glasser'in sevgi və mənsubiyyət ehtiyacı adlı o 5 təməl ehtiyacdan biri ki var, onunla uyğunluq təşkil edir. Rodolf Drekurs deyir ki, əgər hər bir insan hansısa sosial qrupa aid olma hissini təmin olunmasa, o səhv məqsədlər ortalığa qoyur. Bu hansı məqsədlərdir? 4 səhv məqsədi bizə göstərir ki, diqqət cəlb etmək, sonra güc nümayiş etdirmək, qisas almaq, çarəsizlik və imtina. Hansı ki, güc nümayiş etdirmək və qisas almaqda ki, bu bir problemdir, onun həllinə, yəni problemin həlli bizə göstərilir. Bir neçə variant bizə təqdim olunur və onların arasında biri var ki, şagird davranışların məntiqi nəticəsindən üzləşdirilir. Yəni, qeyd etdiyimiz pozitiv intizam və bərpayıcı yanaşmada şagird davranışların məntiqi nəticəsindən üzləşdirilir. Eyni şəkildə Rodolf Drekursun sosial intizam nəzəriyyəsində arzu olmaz davranışını aradan qaldırmaq üçün şagirddə hansı ki güc ehtiyacı, hansı ki güc nümayiş etdirir və qisas alır, orada da şagird öz davranışlarının məntiqi nəticəsindən üzləşdirilir. Yəni, bu nəzəriyyə Rodolf Drekursun sosial intizam nəzəriyyəsinə uyğunluq təşkil edir. Əlavə olaraq, siz fikir versəniz, müəllimlə şagird sonda nə edirlər? Problemə optimal həlli yolu planlaşdırırlar. Yəni, biz neyiniyək ki, bu vəziyyəti düzəldək? Sən neyiniyə bilərsən ki, bu vəziyyət düzəlsin? Bir plan, strateji düşünmə baş verir burada. Yəni, əməkdaşlıq var burada müəllim-şagird arasında. Eyni zamanda da bu hansı nəzəriyyə ilə uyğunluq təşkil edir? Doktor Rosgreenin əməkdaşlıq və praktik həllər nəzəriyyəsinə fikir versəniz, yəni Doktor Rosgreen nə deyirdi? Bir insan, bir şagird əgər arzu olmaz davranış göstərirsə, bu o demək deyil ki, o qəsdən bunu edir. Sadəcə o, düzgün davranışı necə etməyi bilmir. Bununla bağlı bacarığı yoxdur. Yəni, hər hansı bir arzu olmaz davranış göstərsə insan, demək ki, bununla bağlı onun bacarıqları yoxdur. Yəni, bilmir ki, edir, bilsə eləməz. Bunda artıq valideynlər və müəllimlər və yaxud da qəyyumlar həmin o şagirdlə əməkdaşlıq edərək onun ehtiyaclarını başa düşüb ona düzgün davranışı öyrətməlidir sadəcə. Yəni, gördüyünüz kimi pozitiv insan və bərpayıcı yanaşma nəzəriyyəsi Rodolf Drekursun sosial intizam və Doktor Rosgreenin əməkdaşlıq və praktik həllər nəzəriyyəsi ilə uyğunluq təşkil edir. İndi bizim testimizin cavabında C variantıdır. Şagirdlə qeyri-verbal şəkildə göz təması qurmaq. İkinci atacağınız addım nə olacaq? Yəni, dərs prosesində bunu edirsiniz ki, sadəcə vəziyyəti idarə eləyəsiniz. Amma mütləq ki, dərsdən sonra şagirdlə fərdi şəkildə söhbət edirsiniz. Əgər təkcə şagird özü edirsə arzu olmaz davranışı, şagirdin özünün təklikdə danışıq yox. Əgər iki şagird arasında konflikt varsa, dərsdən sonra yenə də həmin o şagirdlərlə danışırıq fərdi şəkildə, sonra onlarla birlikdə buna həlli yolu fikirləşirik. Ümid edirəm ki, sizə aydın şəkildə yeni nəzəriyyəni izah eləyə bildim. Sizə miqdə uğurlar diləyirəm.